Sumqayıtda 29 yaşlı gənc bıçaqlanaraq öldürülüb. Hadisə şəhərin Hacı Zeynalabdin qəsəbəsində Səməd Vurğun küçəsində qeydə alınıb. Dəhşətli qətl hadisəsi hazırda dayandığım bu ünvanda, yəni Sumqayıt şəhər Hacı Zeynalabdin qəsəbəsi Səməd Vurğun küçəsindəki bu kafenin qarşısında baş verib. 29 yaşlı gənc qətlə yetirilib. Nüsrət Həsənli məhz burada Nicat Bayramovla mübahisə etdikdən sonra onu öldürülməsində şübhəli bilinir. Araşdırma zamanı məlum olub ki, hadisə ötən gün saat 2 radələrində baş verib. Öldürülən Nicat Bayramov Sumqayıtda 34-cü məhəllədə yaşayır və avtosalonların birində çalışırmış. Hadisə baş verən kafeyə elə iş yoldaşı ilə birlikdə gedibmiş. İddia olunur ki, Nicat Bayramov Nüsrət Həsənli ilə kafenin sanitar qovşağında üzləşib və tərəflərin birinin çiyin nahiyəsi digərinə dəyib. Nicat Bayramov üzrxallıq etsə də, ancaq qarşı tərəf onu bağışlamayıb. Bir neçə dəqiqə sonra Nüsrət Həsənli Nicatı söhbətə çağırıb və cibində gəzdirdiyi bıçaqla onun boyun və ürək nahiyəsinə bıçaqla zərbələr vurub. Çoxlu qan itirən 29 yaşlı gənc iş yoldaşı və digər şəxslərin köməyi ilə təcili tibbi yardıma çatdırılsa da, lakin onun həyatını xilas etmək mümkün olmayıb. Nicat Bayramov aldığı zərbələrdən dünyasını dəyişib, onun meydi aidiyyəti üzrə təhvil verilib. Hadisə ilə bağlı Sumqayıt şəhər prokurorluğu məlumat yayıb. 25 yaşlı Nüsrət Həsənəlinin şəhərin Hacı Zeynalabdin qəsəbəsi ərazisində yerləşən kafelərin birində aralarında yaranmış mübahisə zamanı bıçaqla xəsarət yetirərək Nicat Bayramovu qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Sumqayıt şəhər prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılaraq istintaq aparılır. Nicat Həsənəli iş üzrə şübhəli şəxs qismində tutulub. Nizami Rəsulov, xüsusi olaraq Dinas TV üçün.